Hər vaxtınız xeyir, əziz şərvələr. Bugünkü mühazirəmizin mövzusu belədir. Mexanizmlərin hərəkət rejimləri, faydalı iş. Mexanizmin iş prosesində onun əsasən aşağıdakı hərəkət rejimlərini göstərmək olar. 1-ci yeyinləşmə rejimi İkinci, qərarlaşmış hərəkət hücumu, üçüncü biyaşıma rejimi. Bunları aşağıdakı qrafikdə belə təsvir etmək olar. bu qrafikdə belə təsvir edilir. Mexanizm əvvəlcə dayanıb şurətdədir. Başlanğıc zamanda sıfır anında mexanizm hərəkətə başlayır. Onun giriş parametr üzü sürəti müəyyən bir qanunla əlaqələşməyə başlayır. Və o bucaq sürəti ilə yəni orta qiyməti ətrafında rəqsləməyə başlayır. Bu orta qiymətli gəlmolda elə bu xəttlə göstərir. Deməli, yenidəşməyə gəlir. Sonra bir yand zaman onu gəlir çatıb o orta qiymət ətrafında bucaq sürəti Demək, seçməyə başlayırıq. Bu qərarlaşmış rejimlidir. Yəni yeyəcəyiniz rejimdən sonra qərarlaşım şərikətəyə başlayırıq. Qərarlaşım şərikətəyə uzun müddət təmin edə bilər. Ona görə burada ağacın soqunda belə bir koparma verəcək. Belə bir zaman anında biz mexanizmin söndürülürük. Yəni o aləket verir şkubanı kəsilir. Və mexanizmin sürəti azalmağa başlayır. Bu rejim bizdə yavaşlama rejimidir. İndi gəlin bunları göstərək, zaman oxunda bu rejimləri göstərək. Təxminən bu qara nöqtə sözü burdan başlayır. Да правда, итир. Хорошо же правда. Bu rejim. Birinci rejim. Yenileşme rejimi. İkinci hareket rejimi. Burada kopama dönüşü. Şey. İkinci rejim. Buradan buraya rejimi. Karar başlamış hareket rejimi. Üçüncü rejim ise Yavaşlama rejimidir. Bəzən ona tormozlama, tormozlama rejim <laughs> rejimi də deyilir. Mexanizmin hərəkət keçməyə əsas hərəkət rejimi, aidiyyəti qəranaçım şərait keçiricilidir. Yeyilmə və tormozlama rejimləri az bir müddət ərzində baş verir. Hardasa bunlar baş verə bilər saniyənin hissələrində bir neçə saatə qədər davam edə bilər. Ancaq qərarlaşmış hərəkət filizmi isə uzun müddət ərzində dəqiqə və saatlarla günlərlə baş verə bilər. İndi gəlin qurdur qərarlaşmış hərəkət filizlərinə diqqətən baxaq. Da bura da hərəkət periodu deyəsən. Hərəkət periodu elə bir ən qısa zaman fasiləsidir ki, həmin zaman fasiləsində uçaq sürətinin qiyməti hər dəfə təkrarlanır. Beləliklə gəlin buradan başlayaq. A Hani periyot. Periyodu büyük T harfiyle gösterir. Bu tarafta yani periyot yine de burada. Bak burada bu bizde olacak. Bu zaman fazlaları periyot olacak. Teriyod. tohosu ora müəyyən kəmiyyətlərimizlə biz qeyd edirik bucaq sürətinin ortaq qiymətidir qərarlılaşmış əhəmiyyət rejimində bucaq sürətinin minimal qiymətini göstərir və bucaq sürətinin maksimal qiymətini göstərir birinci <laughs> ülkemizde oldu kucak tarafının. Minimal bir metri Omega minimum Bu oldu bizde Ucak süretinin Orta Kıymeti Dördünün. maksimal qiymətidir. Omega maksimum. Provod edilməsi lazım gəlir ki, qərarlaşmış rejimdə bu çox şuratı hər T zaman fasiləsindən bir tekrarlandığına göre kinetik enerjilerde hemen zaman fasıllarından bir tekrarlanır. Ona göre de yararlaşmış hareket rejiminde mekanizmin kinetik enerjisinin artımı delta y, sıfır olur. Yeğenleşme rejiminde ise delta y etkili artır. Ona görə yeniləşmə rejimində kTT > 0. Yavaşlama rejimidirsə, devre dekk < 0. İndin baxaq görək qərarlaşmış Hərəkət rejimi hansı xəmsiyyətlərlə xarakterizə olunur? Bunun birincisi biz görürük. Birincisi Qarışmış hərəkətin dövrü təkdir. İkincisi İkincisi qarışmış hərəkətdə doğru faydalı iş əmsalıdır. Omun eta ratio ilə işarə edirlər. Eta necə tərif olunur? Yəni faydalı şamxalı dövrü faydalı işəmsalıb, beta təbəblə eta bərabərdir. A kərlik müqavimət qüvvələri mündişi bunu A hərəkət edir. Yəni qərara gəlçə rejimdəki dövrü faydalıdır. İşəmsalıb hərəkət periodu ərzində xeyri müqavimət qüvvələrinin içini, hərəkət verici qüvvələrinin içini olan nisbəti ilə müəyyən olunur. Yada bilərik, mekanizmin kinetik enerjisinin artımı bərabər a hərəkət verici, çıxılsın a xeyri müqavimət, a zərərli müqavimət. A zararlı durdurma, diğer de, hareket tevhirlerinde zararlı durdurma kuvvetlerini gördüğü işlerdir. Geydiledik ki, Karanlaşmış hareket rejiminde devreye beraber sıfır Ona göre, bunu sıfıra beraber açırsak, karanlaşmış hareket rejiminde yaza A hareket verici beraberdir. Arka yeri mükemmel, A, zararlı mükemmel. Buradan arka yeri mükemmel tavsa, arka yeri mükemmel beraber olacak. A hareket verici çözün A zararlı mükemmel. Bu kıymeti burada, bu düsturda bir yerde yazsam, e etanın kıymetini böyle yazmak ödedik.

enerjetik qüvvələrin işidir. F = 0 ola bilməz. Çünki zərərli qüvvələri tamamilə aradan qaldırmaq mümkün deyil. F = 1 halı isə ola bilər. F = 1 halı o demək ki biz mexanizmi işə salmışıq, mexanizm işdir, lakin mexanizmə hələ ki xeyirli müqavimət qüvvələri tətbiq olmuyor. Buna bir misal olaraq, məsələn, torna dəzgahına misal götürək. Torna dəzgahına biz işə salmışıq. Tutaq ki daşıyan patrol qurulur, lakin kəski hələ ki yola çıxar. Və bu mexanizmin porcuna hərəkət rejimidir. Bu rejimdə bu rejimdə malefik paralel p yoxdur. Birən içdə. Ether barabər olduq ki, barabər 1.3 saniyə bu digərləri nəzərə alaraq Ətraf həmişə 1-dən kiçik yol, lakin 0-a sıfırdan böyük və sıfıra bərabər ola bilər. Deməli, bu bizdə de qəravələsu sarı kəsr sisteminin xarakterizə edən ikinci cəvrə. Düzü qayda işarəli teta. 3-cü cəvrə. Çocuk yapıyor. Hareketin geri müntezamlı yansıması. Yani kararlaşmış hareket için için hareketin geri müntezamlı yansıması. Delta. Delta neye beraberdir? Delta beraberdir. Omega maksimum. Çıkılsın omega minimum. Dönüşün omega orda. Omega ortaq, bu həmən ortaq giriş bəndin orta bucaq sürətidir, qravitarın hərəkət rejimidir. Omega ortaq orta, orta təxminən bərabər olur omega maksimum üstəgəl omega minimum dönüşün iki. Görəcəksiniz, bu ifadələrdən göz axtıq ki omega maksimum. Çıxılsın omega minimum. Beraberdir. Delta vurulsun omega ortaya. Omega maksimum. Üstüne gel omega minimum ise beraberdir. 2 vurulsun omega ortaya. Bu ifadeleri tere tere toplasak ve çıksak. Omega maksimum ve omega minimumu omega orta ve delta ile ifade edebiliriz. Dolayısıyla alalım ki omega maksimum beraberdir. orta bululsun bir üstte gel, delta bölünür 2. Omega minimum beraberdir. Yine de omega orta 1, delta bölünmüş 2. Beləliklə bu düsturdan bir daha görürük ki, delta delta t-yətid. De, Bucuq sürətinin giriş bəyənən uca sürətinin orta uca sürətindən nə qədər fərqlədiyini göstərir. Yəni yuxarıda qeyd etdik ki, qərarlaşmış sözündə uca sürəti orta kəmiyyət orta qiymət arasında rəqs edir reaction və hər bir iki zaman fasiasından bir bunun qiymətləri təkrarlanır. Və u Dezochiametrik hərəkətin uçaq sürətinin orta qiymətdən nə qədər çox fərqlənməni göstərir. Diyoda nə qədər kiçik olarsa, uçaq sürəti bir o qədər sabitə yaxınlaşır. Bir o qədər sabitləşir. Diyoda böyük olması isə uçaq sürətinin qiymətində böyük rəqslərin olduğunu göstərir. Bundan əlavə, bayaq baxdığımız dövri faydalı iş əmsalı ilə yarışıq ani faydalı iş əmsalı anlayışı da var. Ani faydalı iş əmsalı sonsuz kiçik zaman fasiləsi üçün hesab olunur. Onda görədə qayır düsturla biz yalmışdıq. Yəni dövrü faydalı bir kampan düsturu. Deməli, eee işlərin, işlərin nisbəti əvəzinə ani fa ani faydalı iş kampanını tapdıq da, eee güclərin nispetinde ifada etmek olarak bu böyle olacaktır. Demek ki eee n piota bölünsün n e mekanizmin giriş bandındaki gürdür. Endiotan mekanizmi çıkış bandındaki gürdür. Eğer mekanizmin giriş bandı fırlanma hareket edirse onda bu en iyi ve en iyi ortam arasında en iyi ortam enini böyle yazalım deriz. Yani en iyi <laughs> olacaktır. düşmanlarına. Eğer yol ise beraber olacaktır. Yine de omega -i, i vurulmuş m i sıfır. m i sıfır ise burada giriş bandının giriş bandına tehdit olmuş kurbaların sürtünme nezaret alınmadan yani etkiler nezaret alınmadan Emi ise giriş bölümünə olmuş olunmuş qüvvəri sürdürmə nəzərə alınmaqla ifadəsidir. Beləliklə, ani faydalı iş, iş bir biz belə yaza bilərik. Ani faydalı iş əmzanı bərabər olacaqdır. M, I, 0, bölünsün, M, I. Bu ifadeler istifadə etməyin rahatlığı ondadır ki, əgər biz M, I ibadəsini ana çıxış edir ifadəsə m isfırın ifadəsini bu m-dən m-nin ifadəsinə almaq doğrudur. Çünki həmin m-də sürtünmə əmsalları iştirak edir, sürtünmə iştirak edir və nə məsəl sürtünmə iştirak edən tərəfləri sıxışdırmaqla bir-biri ona m isfırın ifadəsini m-dən ala bilərik. Bəzi hallarda isə ola bilər ki, mexanizm bir yox, bir neçə qararlaşmış hərəkət rejimində işləsə. Bu zaman gəlir, müəyyən mexanizm gəlir, məyənmə. Yəni bu larda poza, bizə lazım deyildi. Mexanizm yığınışı müəyyən qararlaşmış rejiminə bağlı olur, sonra keçid prosesi baş verir və mexanizm ikinci qərarlaşdırıcı mexanizmidir. Sonra o qaldırıcı mexanizmə də 3-cü qərarlaşdırıcı qədkə rejinə keçir. Mənə kullanıb ayrı bir ərəklik verəm. Bu qaldırıcı arda kopma gücəyi. Mərhubuzdur 1-ci Qəraralaşmış şərikat rejimi o, olacaq. Burdan bura tutaq ki, burada hər hansı nöqtədən başlayır. İkinci, qəraralaşmış şərikat rejimi bağlı qoparma yeri. Oğlumuzda ikinci qəraralaşmış şərikat rejimi və üçüncü qərarlaşmış hərəkətə rejimi. Bunu biz bir misal kimi göstərək. Ola bilər ki, üçüncü rejim olması ehtimalı müəyyən iki qərarlaşmış rejimdə işləsin. Olamdar ki, qərarlaşmış rejiminin sayı 3-dən də çox olsun. Yəni müqayisə bir neçə 3-dən də çox qərarlaşmış şirkət rejimində işləyə bilər. Bu da oldu üçüncü 3-cü qaralaşma hərəkət rejim. Və hər bir qaralaşma hərəkət rejiminin, o e, bizə, bucaq orta, bucaq sürəti o açdır. 1-ci rejiminin orta bucaq sürəti, 2-ci rejiminin orta bucaq sürəti, 3-cü rejiminin orta bucaq sürəti.